Yəqin ki, mənlə razılaşarsınız. Çoxumuzun həyatında istəmədiyi, amma məcbur yanında olduğu insanlar var. Bəzən istəsək belə bu insanlardan uzaq qala bilmirik və belə insanların bizə mənfi təsirləri olur. Gəlin bugün bu insanların bəziləri haqqında danışaq. Vecsiz insanlar. Dərdimizə heç vaxt şərik olmur, məsləhət istədiyimizdə isə heç vaxt məsləhət vermirlər. Bir sözlə, bizim danışdığımız onlar üçün maraqsızdır. Hətta bəzən dostlarını itirmək belə veclərinə olmur. İşində, brad. Bir ildən çox idi danışırdıq qızla. Prost ki, sən necə, danışanda mən hiss edirdim də. Yəni ki, deyirdim ki, fisoda, yəni mən... Bu qız yəni mənim üçün də başa düşdün. Prost indi belə məni tək qoydu da. Bax, konkret çıxdı getdi də həyatımdan. Yəni mən də belə qalmışam. Pis oldu. Olan şeydir, bura düzələr. Aa, nə olan şeydir? Yəni məzələnirsən. Mən bütün həyatımı, xəyallarımı onun üçün qurmuşdum ki, yəni olacaqdı da. Belə çıxdı getdi də başa düşsən. Bizdə ölçüdə bağlı, yoxsa gözləmdə? Ha, yəki oğlansan, bayaqdan dərdimdən danışıram sənə. Oturmuşsan orada öz kefində, bilmirəm, nə inirsən. Olmaz da, ala belə. Ha, yaxşı da, nə olur, qızdır da sən canım. Ona görə problem edirsən. Ala, necə dostsan, ne sən? Ya, vaxşı, getdim, yəmə. Ha, yaxşı görmüşsən, Allah. Bu qədər vecsiz olsaq, bir də baxacaq ki, həyatımızda heç kim qalmayıb və onlar da bizə qarşı artıq vecsizdirlər. İnsanların arxasınca danışanlar. Açıqlama verməyə ehtiyac yoxdur. Məncə bu insanları hamımız tanıyırıq. Saxladın? Hə, saxlamışam. Abi, bu Kamran necə uşaqdır? Bayaqdan çağırmışıq, gəlib çıxmır. Xoşum gəlmirdi ondan. Vəziyyət saat nəfərdir? Şükür Allah, ə qədəsə. Mən deyəm, bağışdım. Çox da ləzzət eləmdir mənim. Hərəkətdə rızadır. Sən necə? Elə bir ki, bundan bir dənədir. Nə ki, normal uşaqdır, nə olur? Allah, yox, yeri yoxdur. Sənə... Qərbə... Nə olub, brad? Nəsə, problem zadı yoxdur ki? Yox, yox, yaxşı olub, yaxşı. Sən neyi, sənə işin bizi necə? Əmşək kimdə, elə bildiyin kimi, elə, universitet zadı. Brad, mənə işim çıxdı. Təzir geçsəm olar da. Götə, qoy, işim varsa gəlir. Sağ ol, brad. Sağ ol, görüşürəm. Sağ ol. Bunda arxasınıza danışmaq kimi çıxmasın. Brad, gəlib çayı zadı içib, nə pul vermir, nə bir şey içib, əs, brad, işim çıxdı, mən gedirəm. Nə olsun, qoy, bəlkə imkanı yoxdur, bəlkə vacib işim. Yox, mənim xoşum gəlmir belə adamlardan, burad. Yeri yoxdur da elədiyi hərəkətim, bilsən necə? Yox, yox, nə? Yalançılar. Yalan danışmaq cəmiyyətimizin ən böyük problemlərindən birinə çevrilib. Hətta bunu özünə sənət seçənlər də var. Kiçik ya da böyük hamı yalan danışır. Amma böyük yalanlar həyatımıza çox pis təsir eləyir. Qarışdırsan. Nə istəyir bu? Alo. Alo, nəsən necəsən? Şükür, yaxşı bilən, sən necəsən? Sağ ol, şükür, yaxşıyam. Nə baxıb, bu evdən 5-5 yürüb. Olar sən gəlbə kömək edirsən? Burad, valla bu dəqiqə əlimdə vacib işim var. Baxışda da üzr istəyir, bilsən də sən məni. Yəni, olsa gələrdim. Valla vacib işim var. Yaxşı, burad, eviyyəm, yaxşı. Yaxşı, yaxşı, sağ ol, sağ ol. Payla, payla. Belə insanlar hər mövzuda asanlıqla yalan danışa bilir və hətta vaxt keçdikcə öz yalanlarına özləri də inanırlar. Ancaq özünü düşünən insanlar. Bu insanlar öz xeyirləri üçün hərəkət edir. Özləri xoşbəxt olmayan da, başqalarının da xoşbəxt olmamağını istəyirlər. Öz problemlərindən danışmağı çox sevsələr də, qarşısındakı insanlara qulaq asmağı qəti sevmirlər. Allah, vaxt deyim, mən getsəm yaxşıdır. Nəyə, hara görsən, nəyə? İşə getməyəm, nə o? A, gedərsən, dotmuş o. Allah, maaşım olsun, asıl gecikənin müdür də maaşdan kəsir, bilsən də özün. Hədi, yaxşıdır, mənim də işim gücüm var, getmirəm. Allah, sənə nə işin var, eba baxan mənə. Yaxşı, özü fikirəş, nəyə sən? Allah, yaxşı da. Hədi, bu da getdi, hə. Kimə yığın, hə? Hocam, Nurlan neyinir, hə? Alo, Nurlan, haradasan öyə? Evdəkilər nəsə, hə?
Sağ ol, sağ ol. Ay, şimdi ne? Kamran görüm orada. Ay, Kamran. Haradasan? Bəlkə deyirəm. Ay, qıza satırsan mən, ya. Ay, yekə oğlansan. Ay, yaxşı, yaxşı, davay, davay. Elvin. O nə səhs çünki? Toydasan, ha? Ay, pulu yaz, çıx, gəl də bura. Tək oturmuş o. Hadi yaxşı da, tək qoyarsan mən burda. Yaxşı, yaxşı, davay, davay, sağ ol. Ya, bu hamısı özüm fikirləşir, əsəbləşirəm. Bu videoda bəzi belə insanları göstərməyə çalışdıq. Bu və ya digər mənfi xüsusiyyətli insanlardan uzaq qala bilməsək də, çalışaq məsafə saxlayaraq özümüzü onlardan qoruyaq. Bu tip videoların davamının gəlməyi üçün bu videonu bəyənərək bizə dəstək ola bilərsiniz. Kanalımıza abunə olmağı və bu video haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Hələlik.